Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Bugün naqt hazırladım. Əvvəlcə toyuğun hissələrini doğradım. Yuyub bir qaba qoydum və üzərini su ilə doldurdum. Həmin suya 2 xörək qaşığı duz və 1 xörək qaşığı sirkə əlavə etdim. 3 saat həmin qabda qaldı. Sonra bir qaba 4 stəkan un, 2 xörək qaşığı duz, 1 çay qaşığı sarı kök, 1 çay qaşığı qırmızı istiot, 1 çay qaşığı qara istiot əlavə edib qarışdırdım. Bu qarışımı 2 hissəyə böldüm. Bir hissəyə 4 yumurta, 1 stəkan su əlavə edib qarışdırdım və toyuqları sudan çıxardıb təmiz bezin üstünə sərdim. Toyuqlar suyu çəkdi. Videoda gördüyünüz kimi toyuqları əvvəlcə sulu qarışıma batırdım. Sonra isə quru qarışıma batırıb qızartdım. Buyurun siz də bişirin. Suallarınızı yorum hissədə yaza bilərsiniz.